Salam dostlar, hoş gördük sizleri. Bugün Xırdalan şəhərində çox əla bir təklifimiz var. Prospekt yola yaxın, şəxsi tikili qalı, qoşadaş bir həyət evidir. Yəni, qiymət olduqca münasibdir. Demək, evin yerləşmə yerini sizə deyim. Bax, evin həyətində də rahatlıqla maşın daxil olur. Evin yerləşmə yeri... Demek Xırdalan köhnə bazarını keçəndən sonra Avparka tərəf. Avparka satmamış. Yolun sağ istiqamətində bir 200 metr məsafədə bu evimiz yerləşir. Çox gözəl bir evdir. Qiyməti çox olduqca münasibdir. 50.000 manata təklif olunur. Və həyətində bax belə bir xırda tikili də var. Banka balon yığmaq üçün. Rahatlıqla həyətinə maşın daxil olur. Çox əla, ideal bir yerdə yerləşir. Hər bir yerə yaxındır. Məktəbə, bağçaya, dayanacağa. Hər bir yerə 200-250 metr məsafədədir. Koridor hissədir. Geniş bir koridor hissəsi var. Hazır yaşayışlı ev olduğu üçün kombi sistemi, mətbəx mebili hər biri var. Qazı, suyu, işığı daimidir. Kanalizasiya, mərkəzi kanalizasiya sisteminə qoşulub. Pəncərlərin kənarından da bilinir ki, tam olaraq qoşa daşdır. Yəni, yeni tikili ev deyil, illərin tikintisidir, oturuşmuş bir evdir. Məsləhət görərdim ki, ev axtarırsınızsa, gəlin bu evi alın. Bura evin qonaq otağıdır. Qonaq otağında pəncərə sözü həyətinə baxır. Dostlar, siz öz mülklərinizi, evlərinizi, kommersiya əmlaklarınızın alışında, satışında bizə zəng edin, məlumatlandırın. Biz sizlərə köməkliyi göstərək. Böyük məmnuniyyətlə sizlərin xidmətində olarıq. Əmlak işlərində hər zaman etibar edib güvənə biləcəyiniz bir ünvandır işlərinizin aparılmasında. Burada evin yataq otağı, gördüyünüz kimi hər bir otaq genişdir, işıqlıdır. Bir daha qeyd edirəm, 50.000 manatdır. Real alıcılara endirim mümkündür. Ev sahibi ilə danışıq əsasında təbii ki, gələrsiz ev sahibi ilə danışarsınız. Qiymətində müəyyən mümkün olan çox qədər endirim yəqin ki olacaq. Sanitar qovşaqlar da ayrı-ayrılıqdadır. Bax, gördüyünüz kimi. Burada isə digər hamam otağı. Dostlar, ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.